Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik tədbirlərinə əməl olunmaqla planlı şəkildə utilizasiyası davam etdirilir. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilir ki, döyüş sursatlarının utilizasiya prosesi 25 fevral 2023-cü il tarixinədək Seyfəli poligonunda həyata keçiriləcək. Aparılan partlayış işləri ilə əlaqədar ictimaiyyətə mütəmadi məlumat veriləcək. Bir daha əhalini təşvişə düşməməyə çağırır və narahatlığa heç bir əsas olmadığını diqqətə çatdırırıq deyə nazirlikdən qeyd olunub. Füzuli rayonunun aşağı Seydəhmədli kəndində kütləvi məzarlıq olduğu ehtimal olunan ərazilərin minalardan təmizlənməsinə başlanılıb. Əməliyyat Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi tərəfindən aparılır. ANAM əməkdaşları qeyd olunan ərazinin minalardan həddən artıq çirkləndiyini vurğulayıblar. Bildirilir ki, 1-ci Qarabağ müharibəsi zamanı əsir və girov götürülmüş şəxslərin, onların ailə üzvlərinin ifadəsi əsasında Füzuli rayonunun aşağı Seydəhmədli kəndində kütləvi məzarlığın olma ehtimalını nəzərə alaraq sözügedən ərazidə axtarışların aparılması masına qərar verilir. Qeyd olunub ki, aşağı Seydəhmədli kəndinin bütün ərazisi tamamilə minalanıb. Məzarlığın olduğu ehtimal edilən ərazi 4 hektar sahəni əhatə edir. Hazırda həmin ərazi ANAMA tərəfindən minalardan təmizlənir. Ərazidə 10 gün ərzində 59 ədəd tank əleyhinə mina aşkar olunub. ANAMA-nın əməkdaşı Füzuli rayonunun Qazaqlar kənd sakini Behruz Behbudoğlu Mahmudov ermənilər kəndlərinə hücum edəndə 11 yaşının olduğunu deyib. İşğal zamanı onun atasının da ermənilər tərəfindən girov götürüldüyü bildirilib. Həmin vaxtdan ailəsi Behbud Mahmudovdan xəbər ala bilməyib. Kütləvi məzarlıq olduğu ehtimal edilən ərazidə atamdan da bir nişanə ilə qarşılaşacağıma ümid edirəm deyə o bildirib. Qeyd olunub ki, ANAMA-nın mina təmizləmə qrupları 44 günlük müharibədən sonra azad olunan ərazilərdə 81.000 ədəd partlamamış hərbi sursat və minalar aşkar edib. Bunların 14.000-i tank əleyhinə minadır. Elm və Təhsil Nazirliyinin təsərrüfat hesablı, əsaslı tikinti və təchizat idarəsi 2023-cü il ərzində Bərdə rayon ərazisində bağçaların yemək təchizatı ilə bağlı tenderə yekun vurub. APAYES-in adlı xəbər verir ki, Məşət İST MMC bu tenderin qalibi seçilib. Qalib şirkətlə 3 milyon 150 min 430 min manat həcmində 1 illik müqavilə imzalanıb. Qeyd edək ki, Məşət İST MMC-nin 69 min 881 manat vergi borcu yaranıb. Dövlət satın almaları haqqında qanun 6.2.5-ci maddəsinin tələbləri ilə isə vergi borcu olan şirkətlərin tenderdə iştirakı istisna edilir. Bakı Metropoliteninin sabiq rəisi Tağı Əhmədovun səhhəti pisləşib. Məlumata görə o, Bonadiya klinikasına yerləşdirilib. Belə ki, Tağı Əhmədov hazırda həmin klinikada müalicəsini davam etdirir. Yazıçılar Birliyinin üzvü Salatın Əhmədova həyat yoldaşı Tağı Əhmədovun vəziyyətindən danışıb. Tağının vəziyyəti pisləşib, xəstəxanaya yerləşdirmişik, müalicə götürür. Günümüzün bəlasıdır da, nə bilim. Hələ ki əməliyyat olunmayıb, ancaq müalicə olunur. Həkimlər deyir ki, inşallah yaxşı olar. Allah cavanlara can sağlığı versin deyə o bildirib. Qeyd edək ki, Tağı Əhmədov 1998-2014-cü illərdə Bakı Metropoliteninin rəisi olub. Son zamanlarda isə onun ayağında ciddi problemlər yaranmışdı. Bəşəriyyətin ən ciddi təbii fəlakətlərindən biri ilə qarşı-qarşıyayıq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Osmaniyədəki çıxışında deyib. O bildirib ki, dövlət zəlzələdən dəyən ziyanın aradan qaldırılması üçün əlindən gələni edir. Bütün imkanlarımızı səfərbər etmişik. Axtarış, xilas etmə tədbirləri davam edir, deyə o vurğulayıb. Türkiyə lideri həmçinin iqtidarın gördüyü işləri tənqid edənlərə cavab verib. Onlar əxlaqsızdır, namussuzdur. Bəzilərinin bizim fəaliyyətimizlə bağlı səsləndirdiyi iddialar yol verilməzdir. Vətəndaşlarımızın təxliyəsi davam edir. Bütün lazımı ehtiyaclar təmin edilir, deyə Rəcəb Tayyib Ərdoğan vurğulayıb. Ərdoğan bildirib ki, zəlzələ bölgəsində bir il ərzində bərpa işləri başa çata bilər. Rusiya ordusu Ukraynanın Xerson şəhərini raket atəşinə tutub. Bu barədə məlumatı Xerson vilayətinin hərbi administrasiyasının rəhbəri Aleksandr Prokudin deyib. Şəhərdə təqribən 20 partlayışın baş verdiyi bildirilir. İlkin məlumata görə avtobus dayanacağının atəşə tutulması nəticəsində 6 nəfər həlak olub. Bununla yanaşı çox sayda yaralının da olduğu vurğulanır.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Güclü cənub-qərb küləyi gündüz mülayim şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 11-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunundan 759 mm civə sütununa yüksələcək. Nisbi rütubət 55-60 5% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3-7, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.